Salam, hörmətli izləyicilər. Azərbaycanda baxın, dekorativ toyuqların yarışı keçirilirdi. Mükafat alanlar da olur, tam video kanalımızda olacaq. Amma sabah burada bunları canlı görmək istəyənlər bura gələ bilərlər. Af oteldir, Novxanıda. Baxın, hal-hazırda gördüyünüz şəkildə sabah sərginin vaxtıdır. Biz hal-hazırda çəkdik. Məlumatları videoda görəsiz, gələcək videolarımızda. Avstralopalardır, brahmalardır, digər orada light brahmalar. Tam göstərmirəm ki, sabah istəyənlər gələr, heyvanlara yerində baxar. Videonun maksimum bəyənək ki, daha çox insana geçsin.